balalar, aziz uşaklar. 1 iyun gününüz mübarek olsun. Sülhlə, məhəbbətlə yansın ocaqlar. Qəlbiniz sevinclə, fərəhlə dolsun. Sizi müdafiə günüdür bugün. Atalı, analı, vətənli olun. Bütün günləriniz olsun toy düyün. Böyük əməllərlə, işlərlə dolu. Azad ölkəmizdə indi siz uşaq. Sizdən yetişəcək yazıçı, alim. Sabah olacaqsınız arxa və dayaq. Mühəndis, diplomat, müəllim, həkim. Yetişin vətənə layiqli övlad. Qoruyun hər qarış, torpağı, daşı. Adınız vətənə yaraşan bir ad. Ucalsın sizinlə vətənin başı. Üç rəngli bayrağı saxlayın uca. Ox olub düşmənin gözünə batın. Qoymayın vətəndən yad quş da uça. Vətəni satanı odlara atın.